Ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentlik Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndində aparılan təmizləmə əməliyyatlarını başa çatdırıb. 126 əməliyyat günü ərzində Anama mütəxəssisləri 151 evə və yeni avtomobil yolunun keçəcəyi əraziyə baxış keçiriblər. Nəticədə 138901 qəlpə, 74 partlamamış hərbi sursat tapılıb. Aşkarlanan mina atan mərmiləri, mina atan mərmisinin partlayıcı başlıqları, tank əleyhinə idarə olunmayan raketlər, PG-7 raketinin partlamamış mühərrik hissələri, əl qumbaraları, zenit top və top mərmiləri, mina gücləndiriciləri, silah qumbaraları, həmçinin 26 piyada əleyhinə və 140 tank əleyhinə mina zərərsizləşdirilib. Mina təmizləmə əməliyyatları nəticəsində 300 hektara yaxın ərazi tam təmizlənib. Həmin ərazi tam təhlükəsizdir. Onlar siz gördüyünüz kimi orada uca 50 ev tikilib. İndi davam etdirilir o bərpa işləri. Əlavə 100 ev tikiləcək, orada tibb məntəqəsi tikiləcək, əlavə məktəblər tikiləcək və həmin ərazidə ki, cəmaat yaşayacaq, orada otlaq sahələrdən də istifadə edə bilərlər, tam normal şəraitdə yaşaya bilərlər orada. 100 əməliyyat işçilərdən çox əməliyyat heyəti cəlb olunmuşdu, 6 ədəd xüsusi təyinatlı mina təmizləmə robotlar cəlb olunmuşdu və 40-a yaxın əməliyyat xüsusi təyinatlı mina axtaran itlər. Aparılan işler tam təhlükəsiz həyata keçirilib və bu zaman heç bir anama əməkdaşı xəsarət almayıb. Bundan əlavə kəndin ərazisindən kənar yerlərdə xüsusi işarələrlə təhlükəli ərazilər göstərilir. Həmçinin agentlik Cocuq Mərcanlı sakinləri arasında mina təhlükəsi ilə bağlı maarifləndirmə işləri aparacaq. Maarifləndirmə işləri bu çox kömək eləyir və yerli əhali üçün ki iş aparılır və uşaqlarda, məktəblərdə o dərslər keçirilir, yerli əhali ilə söhbətlər aparılır, göstərilir, xüsusi plakatlar orada bastırılıb. O çox kömək eləyir ki bu hadisələri biz onun sayını azaldıq. Necə başqa bölgələrdə eyni qaydada orada ki yerli əhali tam olaraq qaydandan sonra bizim əməliyyat işçilərimiz mütləq şəraitdə orada maarifləndirmə işləri aparacaq. Anama rəhbəri bildirir ki, 19 ilə yaxındır fəaliyyət göstərən agentliyin mütəxəssisləri Azərbaycanın işğal altındakı torpaqlarının azad olunmasından sonra orada da sürətlə mina təmizləmə əməliyyatlarını həyata keçirməyə hazırdır. Çocuk Mərcanlı bu birinci addımıydı və biz inanırıq ki, bizim güclü ordumuz həm maddi texniki baxımından, həm bütün amsi baxımından çox güclü ordudur və biz inanırıq ki, nə lazımdır bütün şərait biz tərəfindən yaradılacaq, lazım olan tədbirlər görüləcək və yaxın zamanda işğaldan azad olunmuş torpaqları biz sürətlə təmizləyib təhvil verməyə hazırıq. Qeyd edək ki, ötən ilin aprelində Azərbaycan ordusunun əks həmləsi nəticəsində Lələtəpə yüksəkliyi işğaldan azad olunub. Bununla da daim düşmənin atəşi altında qalan Cocuq Mərcanlı kəndinin və bir sıra digər yaşayış məntəqəsinin təhlükəsizliyi təmin olunub. Bu il yanvarın 24-də Prezident İlham Əliyev Cocuq Mərcanlı kəndinin bərpası ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamdan dərhal sonra Anama bu kənddə mina təmizləmə işlərinə başlayıb və iyulun 3-də yekunlaşdırıb. Orxan Məmmədov, Naib Hacıyev, CBC.